Yox, başqa mənə də əziyyət çəkməmişəm. Xanım, mən imkanlı ailədə böyümüşəm. Bildim. İmkanlı. Amma kirayədə qalmışsınız. O, kirayədə qalmışam, o da dünyada da kirayə qalmaqdan. Təzə evlənəndə də biraz kirayə qaldı. Deməli, bir dəfə gəldim, 110 manata qalırdım, mən dişi pulun, qaz pulun da özüm verirdim. Bir otaqlı da ev idi, 300 manata. Gəldim, gördüm ev yiyəsi gəlib. Uşaqlar da balazadır, deyim, əhliyirlər belə. Ev yiyəsi gəlib dalaşır ki, bəs gəbən uşaqlar, nə bilim, körüyüb. Başqa cür körüyüb da uşaq kimi. Gəbə də mənimdir. Bu sənin gəbən deyil ki. Uşaq da mənimdir, gəbə də mənimdir. Dedim, itin qızı. Uşaq ora eləyəcəkdi onu. Pataloğu da bura eləyəcəkdi. Və şey, sonra da Məhməd Araz gəldi, 4 otaqlı evi vardı. Bəli. Dedim, mənim nə belə evinə kirayə yaşamalıdır. Köçdük, getdik, 8 ildən sonra ev aldım. 8 ildə Məhməd Araz ildə yaşadıq. Amma məsələn başqa bir şey. O vaxt ev almaq mümkün deyildi. Atamın imkanı var idi ev almağa. O vaxt ev almaq mümkün deyildi. Problem idi.